Salam dostlar, geldim evdeyim. Mən Azərbaycanda padruqam gəlib. Burada hörmət elədiyim bir dənə xanımdır. O da tanışdı. Güliçqadı. Mən üçün Şehzad gətirib Azərbaycandan. Baxa içində nə var? Mehrə yağı Azərbaycandan bu sual üçün gətirib. Bu nə deyib bilmirəm. Sonra baxaram. Bu nədir? Biri sizdə Azərbaycandan heç nə gətir olmur. Burada turşu zaddır. Yəni, hər şey öz üçün nə gətirib, mənim üçün də qoyub. Bax, belə şey. Ulan, adını bilmirəm. Burada, görün, burada nə var? Hə, incir mürəbbəsi, incir mürəbbəsidir. Sonra, Vüsal üçün təmiz bal demişdim. Gətirib, çox sağ olsun. Təmiz baldır, Vüsala verərəm. Bu nədir? Görüm. Ha, bu da yarpaq. Dolma eləyərək. Bu da yarpaq. Çox sağ ol. Gülü çıxamaya. Öpürəm səni ürəyim. Çox sağ ol. Canım mənim. Təşəkkür eləyirəm. Var olasan. Bilirəm, bəziləri yazar azdır. Buna da min şükür. Çünki Azərbaycandan bura gətirmək mümkün deyil. Yəni, çox sağ olsun. Ürəyim, öpürəm səni. Belə padruqalar var, bacı deyə, bacı, padruqa deyə, can deyə, o can. Öpürəm səni, ürəyim.